Bismillahir Rahmanir Rahim. Assalamu alejk ya Aba Abdullah el-Hussein. Assalamu aleyk wa rahmatullah wa barakatuh. Muharram ayının daxil olması münasibətiylə və əziz İslam peyğəmbərlərinin nəvəsi İmam Hüseyn əleyhissalamın şəhadətinin ildönmə münasibətiylə bütün müsəlman ümmətinə və başda bu ümmətin rəhbəri, ağası İmam-ı İmam Zaman əleyhissalam olmaqla Bağsağlığı diləyirik. Bu Muhərrəm ayı, Əzadlıq ayı bizim dəyərli xalqımız tərəfindən hər zaman ehtiram və hörmətlə qeyd olunub. Hər zaman bu ayın hörməti, ehtiramı xalqımız tərəfindən saxlanılıb. Bizim də tövsiyəmiz bu barədə yenə də budur ki, yenə də bu ilki məhərrəm ayının ehtiramı gözəl şəkildə qorunsun, saxlansın və elə bir işlər olmasın ki, İmamə (s.ə.s)n o gözəl missiyasına xəlal gətirsin. Daim bizim böyüklərimiz, dedəbabalarımız, ana-nələrimiz ümumiyyətlə bu elə bir dəyərdir İmamə (s.ə.s)n Aşurovası Məhərrəmlik azadlıq elə bir dəyərdir ki, bizim xalqın bir dəyərinə çevrilib. Tarix boyu da bu cür olub. Bütün dedə-babalarımız, ananələrimiz ehtiramı qoruyub saxlayıb, azadlığı layiqincə, layiqli şəkildə yerinə yetiriblər və bu ayda Məhərrəmliyə xəlal gətirməyəcək işlər görüb dlər. O cümlədən də bizim tövsiyəmiz budur ki, yenə də bu cür davam eləsin. Necə ki bizim xalqımızda, tariximizdə, daha doğrusu, əlamətdar günlər var. Onlardan e, matəm günləri, məsələn, 26 fevral Xocalı soyqırımı, 20 yanvar fəciiyyəsi, hadisəsi, dəhşətli bir gecə. Həmin günlərdə ki, biz şadlıq eləməyi tərk edirik və öz ə e, xalqımızın həmin faciədə itmiş şəxsləri üçün e, matəm, azadarlıq saxlayırıqsa, yas saxlayırıqsa, o cümlədən də ehtiramını qoruyub saxlayırıqsa həmin günlərin, o cümlədən də Alşira hadisəsində bu cür qoruyub saxlamağımız gərəkdir. Təbiidir ki, bizim e, dini mənbəilərimizdə Allahın kitabı Qurani-Kərimdə, hədislərimizdə bu ayədə Şadlıq eləməyin şəri cəhətdən, dini baxımdan e, qadağan olunması barəsində açıq bir göstəriş olmasa da, biz həmin günün ehtiramını saxlamağı əxlaqi cəhətdən özümüzə vacib bilirik, borc bilirik. Nəzər ki, Xocalı soyqırımı günündə biz şadlıq keçirmirik. Halbuki keçirtsək, digər cəmiyyət tərəfindən qınanarıq. O cümlədən də e, biz Məhərrəm ayında şadlıq mənzilisləri təşkil eləsək, Məhərrəm ayına birinci ehtiramsızlıqdır, ikincisi e, İslam peyğəmbərinə ehtiramsızlıqdır, hörmətsizlikdir və üçüncüsü də bizim öz əqidəmizə, öz dinimizə hörmətsizlik sayılır. O baxımdan da ki biz görəy bu ayın elə xalqımız tarix boyu nəzər qeyd eləyibsə, ehtiramı saxlayırsa, hansı adət-ənənələri bu ayda yaşadıbsa, biz də onları yaşatmağımız elə kifayət edir. Ehsanlar vermək idi, xəstələri başa çəkmək idi, bir-birinə yaxşılıq eləmək idi və qan vermək idi xəstələrə və sair və ilahi bu adətləri qoruyub saxlamağımız bu ayın ehtiramını qoruyub saxlamağımızdır. Və salamun alaykum və rahmetullah və bərəkət.